Hər bir ölkənin mədəniyyəti onun xalqının dəyərlərini və adət-ənənələrini əks etdirir. Yapon xalqının zəhməti və fədakarlığı Yaponiyanın firavanlıq və sülh məkanına çevrilməsinə kömək etmişdir. Yapon mədəniyyəti və dili haqqında maraqlı faktları sizə təqdim edirik. Yaponiya yüksək texnologiyalar ölkəsidir. O, robototexnika sahəsində dünya lideridir. 700 mindən çox alim elmi fəaliyyətlə məşğuldur. Elektronika burada hər yerdədir. Yaponiyanın paytaxtı Tokiyaya uçmuşsunuzsa, o zaman şəhər metrosunu ziyarət etməyinizə əmin olun. Əvvəlcə sizi çaşdıracaq. Böyük insan axını naməlum istiqamətə çəkilə bilər. Başqalarına hörmət edərək, burada telefonla danışmaq olmaz. Yaxın dayanacaqda görünən sıxlığa baxmayaraq, onlayn xəritələrdən istifadə edərək, metroda hərəkət etmək asandır. Pik saatlarda metroda qadınların sıxışdırılmasının qarşısını almaq üçün, kişilərin girməsinin qadağan edildiyi xüsusi vaqonlar təqdim edildi. Yeri gəlmişkən, adları olmayan Yapon küçələrində də sizə kömək edəcəklər. Yaponlar ixtisarları sevirlər. Bir çox jarqon sözlər bir və ya bir neçə sözün qısaldılmasıdır. Yapon əskinasları demək olar ki, mükəmməl vəziyyətdə saxlanılır. Vətəndaşlar kağız pullara ehtiyatla yanaşır, onları ciblərində və pul kisələrində əzmir. Ona görə də demək olar ki, bütün əskinaslar təzə kimi görünür. Yaponlar oxuduqlarını başqalarının görməsini istəmədikləri üçün demək olar ki, həmişə kitablarına üz qabığı qoyurlar. Onlar üçün kitabları mükəmməl vəziyyətdə saxlamaq adi haldır. Yaponlar yaxşı şəkil çəkir və oxuyurlar. Bunun sirri təhsil sistemindədir. Uşaqlara əvvəlcə mahnı oxumaq və rəsim çəkmək öyrədilir və bu bacarıqlara yiyələndikdən sonra onlar oxumağı və yazmağı öyrənməyə keçirlər. Yaponiyada küçədə zibil qutuları yoxdur. Yaponlar tullantıları evə gətirir, orada çeşidləyir və xüsusi qablara atırlar. Yaponiyada ən məşhur söhbət mövzularından biri yeməkdir. Nahar zamanı yeməyin çox dadlı olduğunu bir neçə dəfə təkrarladığınızdan əmin olun. Müxtəlif mədəniyyətlər dil vasitəsilə bir-biri ilə qarşılıqlı əlaqədə olur. Dil mədəniyyətə öz dəyərlərini və ənənələrini bir nəsildən digərinə ötürməyə kömək edir. Bundan əlavə, mədəni mənsubiyyət hissini təmin edən zəngin irsin qorunmasına kömək edir. Yaponlar əmindirlər ki, onların dili çox mürəkkəbdir. Ona görə də orada bir neçə ifadəni deyə bilən əcnəbi hörmətə layiqdir. Dürüstlük Yapon xalqının fəxr etdiyi bir şeydir. Əgər yerli sakin küçədə itirilmiş pul qabı görsə, onu sahibinə qaytarmaq üçün əlindən gələni edəcək. Yaponiya dünyanın ən uzun ömürlü insanlar yaşayan ölkəsidir. Yaponların orta ömrü 84 ildir. Yaponiyada insanlar adətən evə və ya sinif otağına girməzdən əvvəl ayaqqabılarını çıxarırlar. Bu təmizlik və asayişin qorunması ənənəsindən irəli gəlir. Yaponiya çay ölkəsidir. Ənənəvi Yapon çayı matcha adlanır və xüsusi yetişdirilmiş çay yarpaqlarından hazırlanır.
Yaponiyada insanlar təbiətə böyük hörmət bəsləyir və onu orijinal halında saxlamağa çalışırlar. Flora və faunanı qoruyan çoxlu milli parklar və qoruqlar var. Dünyanın müxtəlif mədəniyyətlərinə hörmət etmək çox vacibdir. Yaponiyanın mədəni irsi müasir cəmiyyətin çəhlənməsinin təməlini təşkil edir. Valeh edici Yapon ənənəvi musiqisi və zərif rəqs formalarından tutmuş, mədəni irsin dərinliyinə qədər Yaponiyanın kimliyi, köhnə adətlərin və müasir innovasiyaların harmonik qarışığıdır. Bu unikal birləşmə millətin qəlbinə və ruhuna təqdim edilən mədəni mənzərə yaradır.